başqa birindən görüb peyvənd vurulub, hər hansı bir ağırlaşma yaranıb və o da buna istinadən deyir ki, mən peyvənd vurulmaq istəmirəm, uşağımda hər hansı bir ağırlaşma yarana. Halbuki təbii ki, bu belə düzgün deyil. Hal-hazırda peyvənd olunmayanlar gələcəkdə daha ağır xəstəliklərlə də üzləşə bilər. Son zamanlar uşaqlarda müxtəlif xəstəliklərə qarşı peyvəndlənmənin azalmasına şahid oluruq. Xüsusən də qızılcanın yayılma arealının genişlənməsi qeyri-rəsmi statistikanı göz önünə sərir. Səbəb kimi mənfi nəticələr göstərilir. Yəni şəhər əfsanələri hələ də qalmaqdadır. İndi biraz peyvəndə pis baxırlar, amma əvvəllər normal idi. Bilirsiniz, ümumiyyətlə peyvəndə qarşı deyiləm. Sadəcə olaraq o qədər məlumatlar, bəzən çox informasiya insanları çaşdırır. İnternet də bu dəqiqə elə bir şərait yaradır ki, biri deyir yaxşıdır, digəri onu təkzib eləyir. Ona görə də cəmaat da çaşbaş qalıb. Həkimlər isə deyir ki, qızılcanı ağır formada keçirən şəxslər peyvənd olunmayanlardır. Bu isə fikirləri yaxşılığa doğru dəyişib. Valideynlər həddən artıq çox təlaşlanırlar və həddən artıq təşvişdə halda bizim yanımıza gəlir və deyir ki, bəs doktor, mümkündür ki, mən bir yaşında vurdurmamışam, indi yenidən başlayım və biz də ona mümkün olacağını, yenidən poliklinikaya müraciət edə biləcəyini və tam əminliklə, çünki Səhiyyə Nazirliyinin özünü tərtib elədiyi uşaqlar üçün olan peyvənd cədvəlidir bu. Yəni tam inanmalı olduqlarını bu cədvələ, ona uyğun hərəkət eləmələrini deyirik. Qeyd edək ki, həkimlər uşaqların sağlamlığının qorunması və yoluxma hallarının qarşısının alınması məqsədilə 1 və 6 yaşlarında olan bütün uşaqların 2 dəfə qızılca əleyhinə peyvənd olunmasına tövsiyə edirlər.